Hayatın eleğinden elendikçe elendin. Ömrüne külük vurdun. Dar dalana direndin. Niyə xısaf olub kimlərəsə güvəndin? İndən sonra aldanıb yadlara bel bağlama. Ağlama nəmli gözlüm. Qurban ol. Ağlama. İnan ki istəmirəm yada düşə əskilər. Xatirələr incidir. Yenə səni incidər. Düşünmürəm dünənin bir də səni güldürər. Şükr elə bu gününə. Dünən elə yaşama. Ağlama nəmli gözlüm. Qurban olun. Ağlama. Talih yazan yazını pozmaq olmur, bilirsən. Talih də səndən küsər, talihə üz çevirsən. Unutma, sən bir evin xanımısan, gülüsən. Sil dərdini, qəmini, yaddaşında saxlama. Ağlama. Ağlama, nəmli gözlüm. Qurban olum.